Salam əziz şagirdlər, əziz balalar. Bugünkü dərsimiz 7-ci Riyaziyyat kitabından məsafə, zaman və sürət. Deyək ki, qatar Bakıdan Mingəçevirə gedir. Saatda 1 kilometr sürətinə tez saatda. Məsələn, deyək ki, saatda 50 kilometrlə yol gedir. Belə deyək, 50 kilometr saat. 1 saata nə qədər gedəcək? 50 kilometr. 2 saata 50 vur 2. 3 saata 50 vur 3. T saata 50 vur T. Demek burada artık bizim için bir düstur yaranır. Yolun uzunluğunu tapmaq düsturu. T burada zamandır. T zaman, vaxt. Bu sürət yox, bir saat 50 kilometr veya 30 kilometr, neyse kilometrlə gedirsə, bu isə sürət. V, sürət. Getdiyi yol isə S-dir. S bərabər, demək S, yazaq bir dənə gedilən yol. S bərabər V vurulsun T. Demek ki belə, S dəyişəninin qiyməti T və V dəyişəninin qiymətindən düz mütənasibli asılıdır. S dəyişənin T və ya V dəyişəninin asılılığı funksional asılılıq hesab edilir və ST kimi işarə olunur. Yəni belə də yazıla bilər, belə də yazıla bilər. Yəni S dəyişəni həm burada V-dən asılıdır, həm T-dən asılıdır. Bu olur nə? Funksional asılılıq. Və yaxud belə yazılır. S, V bərabər V vurulsun T-yə. Baxaq indi bir neçə çalışmanın izahına. Şəkil 1-də minik avtomobilinin və avtobusun hərəkətini qrafiki təsvir edilmişdir. Şəkillərdən istifadə edərək suallara cavab verin. Baxın, bu avtobusdur. Bax, sıfırdan başlayıb, belə deyək. Gəlib bura qədər. Burada görürsünüz, avtobus yuxarı qalxmayıb. Ha. Burada avtobus, baxın, diqqət edin minə. Saat 1-də məsələn burada olub, saat 2-də burada olub, saat 3-də burada olub, saat 4-də dayanıb, gəlib bura, 4-dən bax 5-ə kimi, bax buradan bura, 4-dən 5-ə kimi avtobus fasilə eləyib, belə deyək də, şoför istirahat eləyib, saat 5 tamamda, baxın buna, 5 tamamda yenidən avtobus yola düşüb. Eyni zamanda taksi, 2 saat yol gəlib, təxminən sonra bax, 2 ilə 3-ün arasında bax, burada dincəlib yarım saat. Ondan sonra düşüb yenə yola, başlayıb yol getməyə. Deyir, ilk 3 saat ərzində avtobus neçə kilometr yol qət etmişdir? Bunu elə deyək ki, görə biləsiniz. İlk 3 saat ərzində avtobus neçə kilometr yol getmişdir? Bəs minik avtomobil nə qədər yol getmişdir? Demək, bu saatdır. Bu isə nə? S kilometr. Gedilən yoldur. İlk 3 saat ərzində. 1, 2, 3 saat ərzində baxın, bax, xətt çəkirəm bura. Gəldi, dayandı, burada kəsdi bunu. Demek 120 kilometr. Demek A bəndi. Avtobus. Bu da minik avtomobili. Deməli, avtobus 120 kilometr gedib. 3 saata. İlk 3 saat ərzində. Minik avtomobili 3 saata. Deməli, baxın, 3 saata. Bir de gidiyen. İlk 3 saat, 3 saatı yox, ilk 3 saat ərzində 180 ilə 200-ün arası 190 kilometr yol gedib. İlk 3 arada düzdür, biraz dincəlib. 3 saat ərzində 190 kilometr yol gedib. Bu da 3 saat ərzində. Burada 3 saat demək olar, çünki dayanmadan yol gedib. Amma burada isə saat 2-də dayanıb bir yarım saat gözləyib təzədən gedib. Sonra dayanacağı qədər hər nəqliyyat vasitəsi nə qədər yol gedib? Baxın burada. Burada gəlib bu dayanıb düz, deyilmi? Saat 4-də avtobus dayandı. 160 kilometr. B bəndi. Bax elə bu formada yazıram. Avtobus 160 kilometr gedib. Elə
Minik avtomobil o burada dayanacaq. Burada dayanıb gözləyib yenə 160 km gedib. C bəndi dayanacağa qədər hər nəqliyyat vasitəsi neçə saat hərəkətdə olub? Bax bura qədər avtobus 4 saat hərəkətdə olub. 4 saat, ay bir dəqiqə. Görün mini avtomobilin nə qədər dayanacaq. Burada dayanıbsa minik avtomobil 2 saat yolda olub. Minik avtomobilin 2 saat yolda olub. Baxaq indi bura. Dayanacağa qədər hər nəqliyyat vasitəsinin sürəti nə qədər olub? Baxın bura. Demə bura yazım nə? Nə? Dayanacağa qədər. Dayanacağa qədər oldu bunlar. Avtobus 160 km yol gedib 4 saat. Düzdür. Getdiyi yolu bölürəm 4-ə. 160-ı bölürəm 4-ə. Nə qədər eləyir? Saatda 40 km-lə gedir. Minikli avtomobildə 160 km yol gedib, amma 2 saat yol gedib. Düzdür mü? 160-ı bölürəm 2-yə. Saatda 80-lə. 80 km saat. Bunu da tapdıq. Biz burada düstürdən istifadə eləmədim. Baxın bura. Diqqət edin bura. Bir balaca genişləndirək. S bərabər V vurtədir. Düzdür mü? S bərabər V vurtədir. Buradan V nəyə bərabər olur? Vuruq vuruq hasil. S bölü T olur. S-i bölürəm T-yə. Və ya T-ni tapmaq üçün S-i bölürəm V-yə. İndi bax burada. S 160 km idi. Düzdür. T 4 saat. Burada da 2 saat. V bərabər aşağıdan yazıq. S-i nöqtə ilə də bölərəm T-yə, kəsr ilə də bölərəm, bu cür də bölə bilərəm. Və sizələn, burada V bərabər S-i böldüm T-yə. Məsələn, 160-ı böldüm 2-yə, yenə bərabər oldu 80 km saat yerləşmədi. 160-ı böldüm 4-ə bərabər nə? 40 km saat. Və sizələn. İndi burada hər avtomaşin dayanacaqda nə qədər dayanıb? Baxaq görək deyə bəndə. Baxın bura. Bura diqqət edin. Saat 4-də avtobus dayanıb 5-ə qədər. 1 saat dayanıb avtobus. Baxaq bu birisi. Üzrü sayın zəng dayandı. Demək, hər avtomaşin dayanacaqda nə qədər dayanıb? Demək, saat 4-dən 5-ə kimi avtobus dayanıb. Amma saat, baxın, 2-dən təxminən 2 ilə 3-ün arasıdır bu təxminən. 2-dən deyək 2-nin 3-ün yarısına qədər. Uzaq başı yarını biraz keçibsə, 3-ə 25 dəqiqə qalmış deyə bilərik. Deməli, 25 dəqiqədə bu dayanıb. Bir dəqiqə, hara getdi bərək. Demək, yazıq burada yenə D bəndi. Avtobus və minik maşını. Demək, 1 saat bu dayandı. 25 dəqiqə bu dayandı. Dəqiqəni saatə çevirsək, olar nə? 60-da 25 saat. 60 ilə də 25 ixtisar edər, 12-də 5 saat edər. Və yaxud bunu dəqiqə çevirmək, dəqiqə ilə istəsələr bizdən 1 saatı 60 dəqiqəni inə bilərik, yaza bilərik. Keçək növbətiyə. Dayanacaqdan sonra avtobusun və minik maşının sürəti nə qədər oldu? Görək, dayanacaqdan sonra bunların sürəti nə qədər oldu? Görək, 1 saat nə qədər yiyə bilər? Baxın bura. Saat 5-də başladı yola. Diqqət edin, bax 5-də. 5-də başladı yola.
saat 6'da Züleyha'da olub. Baxın burada. Bir saatte neler yol gidip? 160'dan bak işte buradan başladı 160'daydı. 160 kilometredeydi. Bir saatte geldi 210'dan 200'den 220 arası 210'a. 210'dan çıxıram 160'ı. 210'dan çıxıram 160'ı. Demek bir saatte gitti 50 kilometre saat. Baxaq indi minik avtomobilinə. Buradan elə bir ki, 3'e 25 dəqiqə qalmış. Başladı. Görək. Gəldi, çıxdı. Bunun yarısı götürək daha rahat olsun. Bir deyik 30 dəqiqə götürək. Hesablamamız biraz rahat olsun. 30 dəqiqə, yəni o da 60'da 30. 2'de 1 saat. Hadi 2'de 1 saat. Deməli yarım saat buradan. Yarım saate gəlib çıxıb bura qədər. 180 ilə 200'ün arasına. 190'a. Yarım saate. Deməli yarım saata 180 ilə 210'ün arasına 210'dan çıxıram 180. Eləyir nə? 30 kilometre. Yarım saatte 30 kilometre gedibsə. Bir saatte sözsüz ki nə qədər gedəcək? Bir dəqiqə. Şəkilə bir də baxın. Üzrü sayın. Bunu çəkdim deyə şəkil nəzərimdən qaçdı. Hə, yarım saatte 190'da. Düzdür. Hə, yarım saatte 30 kilometre yol gedir. Maşallah. Yol gedir. Bir saatte 60 kilometre yol gedir. Demek sürəti olacaq 60 kilometre saat. Gecək növbəti çalışmaya. Piyada 3 kilometre saat sürətlə düz xətli bərabər sürətli hərəkət edir. Piyadanın getdiyi S məsafəsini və məsafəsini T-lə ifadə edin. Nömrə 2. Demek V bərabər 3 kilometre saat. S bərabərdir V vur T düzdür. Deməli S bərabər V'nin yerine 3 yazırım. 3T. Məsafənin vaxtdan asılı qrafikini qurun. Qrafika göre piyadanın bu kadar, bu kadar, bu kadar saada getdiği yol müəyyən edin. Qrafik quraq. Deməli S, T və S. Məsələn, 1 saada nə qədər gedəcək? 3 vur 1. 3. 2 saatine kadar gideceği mesela. 6. 0 yazanda sözsüz ki S beraber 3 vur 0 0 inir. Baxaq bura. Gerek. Burada artık bize bura lazım değil. Da yine grafik kurduk. Çünkü onsuz da burada süre T'ye mənfədət verə bilmirik. Burası 0 olacaq. 0 verəndə 0. 1 verəndə 3. 2 verəndə 6. 4, 5, 6. 6. Qurduq. 0,5 ile burada verir. 0,5 verende S beraber. 3 vur 0,5 beraber 1,5 olur. 1 saat 30 dəqiqə. 1 saat 30, 1 saat yarım demektir. 1,5 versək. S beraber 3 vur 1,5 beraber 4,5 olur. 3 saat tapdıq. Bak burada 0,5 0'dan 1'in arası düzdür. Oldu 1,5. 1,5 1 ile 2'nin arasında. 1,5. Geldi çıxdı 4,5. Vəssalam. Bunda ne etdik? Vurduk. Üçüncü A ve B avtomobili eyni zamanda hərəkətə başladı. Hərəkətin verilmiş
grafikine göre müəyyən edin. Avtomobillər hərəkətə başlayandan görüşənə qədər nə qədər vaxt keçmişdir? Baxın. Demək bu sıfır buradan başlayır, bu bir buradan. Məsələn, bu avtomobil buradan başlayır. Bu avtomobil isə buradan başlayır. Aralarındakı məsafə 500 kilometrdir. Baxın. Elə bu C bəndinin cavabı odur. Hərəkətə başlayanda avtomobillər arasındakı məsafə neçə kilometr olmuşdur? C-ni elə bəhrə başlayan yazıram geçsin. Nömrə 3 düzdür. A, B, C. 500 kilometr. Hərəkətə başlayandan görüşənə qədər nə qədər vaxt keçmişdir? Baxın, saat bu saatdır. Saat 1, 2, 3, 4, 5. Burada görüşdülər. Gəldilər, kəsişdilər. 5 saat keçmişdir. 5 saat. Sonra hər avtomobilin görüşənə kimi qət etdiyi məsafə nə qədərdir? Baxın bura. Bu avtomobil sıfırdan başladı, gəldi o. 300-dən 400-ün arası 350 kilometr. Deməli yazaq bunu birinci avtomobili götürüm. Birinci 350 kilometr. İndi ikinciyə baxaq. İkinci də gəlib 350-yə, amma 500-dən gəlib 350-yə. Deməli 150 kilometr yol gəlib. 500-dən çıxdıq 350-ni, elədi 150 kilometr. Baxaq indi hər avtomobilin sürəti nə qədərdir? Baxın, birinci avtomobil 5 saat yol gedib 350 kilometr. Düzdür mü? Hər ikisi 5 saat yol gedib də. Birincini tapmaq üçün inirəm. Demək, belə eləyək. S bərabər 350. T bərabər 5. V-ni tapmaq üçün. S-i bölürəm T-yə. 350-ni bölürəm 5-ə. 70 kilometr. İndi ikinci avtomobilə baxaq. S 150. Neçə saat yol gedib? T bərabər 5. V bərabər S bölünsün T. 150-ni bölürəm 5-ə. Neçə eləyir? 30 kilometr saat. Və salam. Şəkil 3-də piyadanın A məntəqəsindən B məntəqəsinə qədər olan hərəkət qrafiki verilmişdir. Qrafikdən istifadə edərək aşağıdakıları müəyyən edin. B məntəqəsi A-dan hansı məsafədə yerləşir? Bax, kilometr düzdür. A 40-dadır. B 0-dadır. Demək 40 kilometr məsafədə. Yazıq. Nömrə 4-də A bəndi. 40 kilometr. Sonra. Piyada hansı orta sürətlə hərəkət edir? Piyada A-dan C-yə qədər gəlib. Bir dəqiqə. Bir dəqiqə. Nəyimiz çıxdına? Belə. Belə bəndi. A-dan C-yə qədər gəlib, 40-dan 20-yə düşüb. Deməli, 20 kilometr yol gəldi bura. Birinci 20 kilometr yol gəlib. İkinci D-dən B-yə qədər. Baxın bura, 20-dən, yəni 0-ə qədər. 20 kilometr də bu yol gəlib. İkinci yenə 20 kilometr yol gəlib. Əvvəl, diqqət edin bura. 0, 4 saatə. 4 saatə gəlib, buradan gəlib bura çıxıb 4 saatə. 4 saata. Sonra isə saat 6-dan saat 10-a kimi yol gəlib. 10-dan çıxıram 6-nı. Yenə 4 saat. Bir dəqiqə deyən. Bəli. Orta sürəti nə qədərdir? Elə eyni formadırsa. Demək, bir dəqiqə deyən. Hansı orta? V bərabər yenə S-i bölürəm T-yə. 20-ni bölürəm 4-də. Orta sürətdə 5 kilometr saat. Saatda 5 kilometr yol gedir. Amma burada məsələn saat 4-dən saat 6-ya kimi dincəlmişdi. 2 saat onun dincəlmək vaxtı idi. İstirahat vaxtı nə qədər olmuşdu? 2 saat. Cibən.
Hə, piyada B məntəqəsindən hansı məsafədə istirahat etmişdir? B məntəqəsi hardadır? Baxın, burada istirahat edib. B məntəqəsi buradadır. Baxın, 20 km məsafədə. C bəndini yazmamışıq. C bəndini yazaq. 20 km saat. Sonra istirahat vaxtı 2 saat yazdıq ona. Dayandıqdan nə qədər vaxt sonra piyada B məntəqəsinə çatmışdır? Bu burada dayandı. Düzdür mü? Saat 4-də dayandı. Saat 10-da çatdı B-yə. Deməli ondan 4 çıxacaq 6 saat. İndi qayıdaq burada bir nəzərimizdən qaçırdığımız bir şeyə. B bəndə nə deyirdi? Hara getdi o? Piyadanın öz sürəti deyək saatdə 5 oldu, düzdür? Yox. Ha. Deyirəm axı necə düzdür? 5 oldu. Amma bu yolu, ümumi bu yolu hansı orta sürətlə hərəkət edib? Ümumi 0-dan 40 km yoldur, düzdür mü? 40 km yolu arada dincəlməklə 10 saata gedib. Demək, buradakı orta sürətini tapanda və orta sürətini tapanda ümumi yolu 40 km yola ümumi sərf elədiyi vaxtda ona bölürəm və orta olur 4 km saat. Ha, indi keçək nə 5-ciyə? Stasiya məsələsinə. İnsanlar Yaponiyada müqəddəs hesab edilən Fuji dağına hər il iyunun 1-dən avqustun 27-sinə qədər 27-si daxil olmaqla bu dövr ərzində qalxa bilərlər. Deməli iyun 1-dən 21-inə qədər, ha? Belə güzel lazım olar. Demək belə. 1-dən 27-sinə qədər. 27-si də daxildir. Bu dövr ərzində dağı təqribən 200 min insan ziyarət edir. 200 min insan. Fuji dağını hər gün orta hesabla neçə insan ziyarət edir? 200 mini böləcəyi neçə gün gedir zaman? 27 gün. Bölüb 27-yə tapacaqsınız. Bu birinci. İndi tutalım, məsələn, bunun cavabı alındı. Məsəl üçün 100, 50, məsələn, 5, tam 10-da 2. Hə, biz indi 155-i götürəcəyik də, bunun tam hissəsini götürəcəyik. Nəyə, bölüb siz tapırsınız. Fuji dağını aparan cığır təqribən 9 km uzunluğa malik. Deməli, üz yuxarı deyə gedir dağda. 9 km. 9000 metr. Dağa qalxan piyadalar 18 km məsafə qət etdikdən sonra 20.00-da geri qayıtmış olmalıdırlar. Deməli 9 km qalxır yuxarı, 9 km gəlir aşağı, elə ki üz yuxarı 9 km gedir, qayıdır 9 km, 9 təqəl 9 eləyir 18. Piyadalardan biri iddia etdi ki, o bu dağa həmin cığırla 1.5 km saat sürətlə yuxarı qalxar, 1.5 km saat. S-də bərabər 9. Yenə S bərabər 9. 2 dəfə artıq sürətlə inə bilər. 1.5-i 2-yə vuranda deməli burada olacaq V bərabər nə? 3 km saat. Bu halda onun yeməyə və istirahat etməyə vaxtı qalar. Həmin piyada ən gec saat neçədə dağa qalxamağa başlamalıdır ki, 20.00-da geri qayıda bilsin. Baxa görə neçə saat gedib gələcək. Demək belə. İkinci. Üzü yuxarı V-ni tapıram. S-i bölürəm. Yox, vaxtı tapıram. Çaşdım, üzürsə. S-i bölürəm V-yə. 9-u bölürəm 1.5-ə. 6 saat. Üzü yuxarı 6 saat gitdi, düzdür mü? T yuxarı yazaq. İndi T aşağı yazıram. Ayağında T A. Yəni aşağı. Bu dəfə demək 9 km yoldu. 9-u bölürəm 3-ə. Yəni S-i bölürəm yenə V-yə.
Aşağıda 3 sağda. Deməli 6 üstə gəl 3. Doqquz saatte bu gelip gelecek. 20.00'da çatmalıdır, düzdür. 20.00'da çatmalıdır. Bundan çıxmalıyam 9.00. Eləyəcək 11.00. Demek saat 11'de çıxmalıdır ki, saat 8'de gelip ne edə bilsin? Çıxa bilsin. Burada o, elə bir şey gelip gəlməyə, hə, haradasa yemək yeməyə vaxt olmayacaq. Gelib gəlib yerdə belə deyik də. Ən geci saat 11-də çıxmalıdır. Amma 11-dən tez də çıxa bilər sözsüz ki. 11-də çıxıb saat 8-də gəlirsə, sözsüz ki nə burada tez də çıxa bilər. Nömrə 3-ə baxaq. 3-cü suala. Piyada cığırla dağa qalxarkən addım ölçən götür və müəyyən edir ki, dağın başına qalxarkən bu qədər addım atıb. 10 cığırla yuxarı qalxarkən atdığı addımların orta uzunluğunu müəyyən edin, cavabı santimetrlə yazın. Bax, yuxarı 9 kilometre, düzdür mü? 9 kilometre, 9000 metrdir. Onu da 100'e vuranda olur 900.000 santimetre. Ne saat adım atıb? 22.500 adım atıb. Demek bu santimetre böləcək 22.500'e. Adımların sayına 2 dənə 0 getdi. 9.225'e bölsəm 9'un sayısında 225 4 dəfədir, düzdür. Eləyəcək 40. Demək adımı onun 40 santimetrmiş. Hələlik bu qədər əziz şagirdlər, əziz balalar. Sağ olun, Allah amanında.